Elektroensefalografiya, yəni EEG, sinir impulslarının ötürülməsini yoxlamaq üçün istifadə olunan müayinə metodudur. Bu, beynin funksional vəziyyətini qiymətləndirən müayinə metodudur, əvəz edilməzdir. Elektroensefalografiya göstəricilər hansılardır? Epilepsiya, qıcı olma tutmaları, bayılmalar, tiklər, enurezlər, baş ağrıları və s.-dir. EEG 20 dəqiqə müddətinə ayıq halda aparılır, yuxulu zamanı isə böyüklərdə 90 dəqiqə müddətinə, uşaqlarda isə 40-45 dəqiqə müddətinə aparılır. Bəzən isə video monitoringa ehtiyac olunur, bu nə zaman aparılır? Əgər klinik simptomlar varsa və rutin EEG zamanı biz patoloji dalğaları görmürüksə, bu zaman video monitoring tələb olunur. Video monitoring 3-4 saat müddətinə aparılır və yuxunun bütün fazaları qiymətləndirilir. EEG bir müayinə üsulu olaraq tamamilə ziyansızdır, 0 yaşdan istifadə edilə bilir və hətta hamilə qadınlarda və süt verən analarda da göstərişlər mümkündür. EEG zamanı pasiyent öncədən hazırlıqlı gəlməlidir, belə ki, 3 gün müddətinə tranquilizatorlar, neyroleptiklər, epilepsiya əleyhinə dərman vasitələri və sedativ preparatların istifadəsi kəsilməli. Eyni zamanda 1 gün öncədən çay, kofe, qazlı içəcəklər içilməməlidir. Və bir gün öncədən pasiyentə başının saçı dərisi isə tamamilə təmiz olmasını məsləhət görürük.